Ölkəmizdə son sutkada 340 nəfər koronavirusa qarşı peyvənd olunub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə bununla da ölkəmizdə bugünə qədər COVID-19-a qarşı vurulan peyvəndlərin ümumi sayı 10.092.763-ə çatıb. Hər iki doza, yəni tam peyvənd olunanların sayı isə 4.480.735 nəfərdir. Booster doza adlandırılan 3-cü doza vaksin vurulanların sayı isə 589.538 nəfərdir.